ABŞ'in İrlandiya ştatında yaşayan 36 yaşlı Laura Harrison'ın meyiti bir evde boynuna ilan dolanmış halda tapılıb. Bir qazın məlumatına görə hadisə Oxford şəhərində meydana gəlib. Laura boynuna dolanan bütün ilan tərəfindən öldürülüb. Maraqlıdır ki, evdə bir yox, 140 ilan tapılıb. Məlum olub ki, 140 ilandan 20-si Laura'nındır və bu evə həftədə 2 dəfə baş çəkir. Evin Şərif Donmasına aid olduğu və xüsusən də ilan kolleksiyası için inşa edildiği bildirilir.